rayon əhalisinin, rayonumuzun qonaqlarının mədəni istirahəti və asudə vaxtının səmərəli təşkil olunması, turizmin inkişafı, eləcə də iş yerlərinin yaradılması üçün rayon ərazisində müasir üslubda əhaliyə keyfiyyətli xidmət göstərə biləcək yüngül konstruksiyalardan ibarət ictimai iaşə obyektlərinin quraşdırılması və layihələndirilməsi üzrə Göyçay rayon icra hakimiyyəti müsabiqə elan edir. Müsabiqənin keçirilməsi qaydaları, layihə təqdim edilməli, layihədə yerin hazırki vəziyyətini əks etdirən fotoşəkli təqdim olunmalı, layihə icra olunacağı təqdirdə ərazinin görüntüsü əks edilməli, təklif olunan eskizdə dəqiq ölçüləri göstərilməli, açılacaq iş yerlərinin sayı barədə məlumat verilməli, qeyri-yaşayış obyektinin istifadə qaydaları göstərilməli, obyektin quraşdırılmasında müasir və keyfiyyətli materiallardan istifadə olunmalı və Göyçay rayonunun görkəminə yaraşmalıdır. Qalib bir ay ərzində obyektin tikintisini başa çatdırmalı və gələcəkdə obyekt bir aydan artıq fəaliyyətsiz qalmamalıdır. Obyektin ətrafındakı ərazidə aparılacaq abadlıq işləri nəzərdə tutulduğu təqdirdə layihəyə üstünlük veriləcəkdir. Müsabiqənin keçirilmə müddəti layihə aprel ayının sonuna dək qəbul olunacaq, müsabiqənin qalibləri may ayının əvvəlində elan olunacaqdır. Müsabiqə qalibləri ilə müvafiq qanunvericiliyə uyğun olaraq müqavilə bağlanılacaq və uzun müddətli istifadə üçün rəsmi sənəd veriləcəkdir. Əlaqə məlumatları müsabiqədə iştirak edən şəxslər əlavə məlumat almaq üçün Göyçay rayon İcra Hakimiyyəti Başçısı Aparatının Memarlıq və Tikinti Şöbəsinin əməkdaşları ilə əlaqə saxlaya bilərlər. Əlaqə telefonu 020-27-417-08-051-718-11-19 Fatimə Mövsüm, Göyçay TV.